Çox maraqlı bir mövzudan başladıq. Öncə dəyərli tamaşaçılarımızı salamlayıram. Çox təəssüf ki, növbəti dəfə bir tufan qabağı sakitlikdən sonra yaxın şərq oda alova büründü və bu mövzuda danışmaq məcburiyyətindəyik. Savaşın qısa çəkəcəyi barədə bəlkə də ehtimal irəli sürmək olardı, amma savaş elə bir məcrada davam elədi ki, müharibə cinayətləri ilə dop dolu olan bir əməliyyatları biz şahidlik etdik. Və təsəvvürləyin ki, ayrı seçkilik qoyulmadı. İlk dəqiqələrdən uşaq, qadın, yaşlı, hərbçi, qeyri, sivil, yəni qarşısına keçənlərin məhvi istiqamətində qurulan bir əməliyyatın təbii ki, Həmas tərəfindən cavabı da qəddarcasına verilməyə başladı və diqqət edirsinizsə, İsrailin hətta aşırı sərt reaksiyasına ciddi şəkildə etirazlar çox az hallarda gəlir. Çünki qarşı tərəf çox dəhşətli qətliamlara imza atdı. Yəni keçirilən festival iştirakçılarının məhv edilməsi üzərində qurulan əməliyyat, eyni zamanda dinc sakinlərin, uşaqların girov götürülməsi, onların qətlə yetirilməsi, bu işitçilik bu səhnələrinin tirajlanmasının özü qarşı tərəfə sanki əlindən gələni et deyə bir mesajı vermək oldu. Haqlısınız, savaşın ilk günlərindən ABŞ-ın özünün iri deməli təyyarə daşıyan gəmilərini bir-birinin ardınca göndərməsinin özü sıradan bir məsələ deyil və burada pərdə arxasında digər planların olduğu barədə qənaətə gəlməyə kifayət qədər əsas var. Hansı planlardır bu? Adətən belə bir fikir səsləndirilir ki, Birləşmiş Ştatlar ola bilsin ki, burada təbii az öncə də qeyd etdim, İran faktoru var. Digər bir istiqaməti belə bir fikirlər var ki, Suriya ilə bağlı Birləşmiş Ştatların bir düşüncəsi, məqsədi var gələcəklə bağlı. Hələ ki, ehtimallardır. Deyək ki, hətta bugün ABŞ rəsmiləri özləri də bu əməliyyatın arxasında birbaşa İranın olması ilə bağlı bir mənalı fikir söyləmirlər. Faktları yoxdur. İran rəsmiləri özləri də Həmasın bu hücumundan təəccübləndiyini ifadə edirlər. Sanki İran tərəfi də bu mərhələdə yuxuda olub və Həmas hamını yuxuya verərək əməliyyata keçib. Təsəvvürləyin ki, həm İsrail kəşfiyyatı xəbərsiz olub, həm İran, yəni sutkanın 24 saatı ayaqda olan bir kəşfiyyat xəbərsiz olub bu əməliyyatlardan. Qarşı duran tərəflər, hansı ki bir-birinə əzələ nümayiş elətdirirlər il boyu, 365 gün ərzində bu onu, o bunu yerin üzündən silərik deyə bir xəbərdarlarla təhdid edir. Belə olan təqdirdə günün birində əməliyyat keçirilir və hər iki tərəf xəbərsiz olur. Bu mənada hələ ki sir pərdəsi götürülməyib. Amma artıq ciddi ekspertlər belə bir rəylər də irəli sürürlər ki, Ukrayna cəhbəsində olduğu kimi elə Həmas İsrail cəhbəsində də ABŞ-ın əldə etmək istədikləri var. Və burada ilk öncə təxminlər silah arsenalının işə salınması, silah sənayesinin, hərbi sənayenin qazanc əldə etməsi bir versiyaları irəli sürülür. Amma təbii ki, burada ehtimallar ciddi əsaslara söykənir. Amma eyni zamanda heç şübhəsiz ki, burada Suriya ətrafında baş verənlər, burada neft amili, digər maraqlar, eyni zamanda yaxın şərqə daha yaxın olmaq istəkləri. Çünki bir sıra hallarda münaqişələr yaxud da vətəndaş müharibələri səngiyəndə böyük iddiaları olan dövlətlər, imperialist güclər çəkilməyə, proseslərdən biraz kənarda dayanmağa vadar olurlar. Ən azı sizin burada nə marağınız var sualı qoyulur. Amma artıq indiki halda, indiki od alova büründüyü bu ərazinin olduğu bir vəziyyətdə ABŞ-ın da öz silah sursatı və maraqları ilə bölgəyə daha yaxın olmaq istəyi ortaya çıxır və biz bunun artıq şahidiyik. Heç şübhəsiz ki, burada İrana daha yaxın olmaq niyyəti də ortadadır. Baxmayaraq ki, İranla bağlı ittihamlar irəli sürülmür, amma biz xatırlatmalıyıq ki, ABŞ zamanında İraqa demokratiya bayrağı ilə gəlmişdi. Eyni zamanda kimyəvi silah
axtarmaq niyyətindən çıxış eləyərək bu ölkəyə qoşun yeritmişdi. Ardınca nələr baş verdi? Kimyəvi silah tapılmadı, demokratiya olmadı, İraq yer üzündən silindi.